Bildiniz? Evladların musiqi ilə məşğuldur. Kəmranın özünün tam fərqli bir dünyası var, tanıdığım üçün deyirəm. Bu sənin zövqündür, sənin ailəvin zövqüdür, sənin daxili zövqündür, yoxsa sırf bıraxdın uşaqların seçiminə? Yox, təbii ki, mənim də fikirlərim var. O janrı da çox sevirəm özdə. Çox sevirəm. Hətta onu sevdirən də Kamran olub. Kamran olub, bəli. Çox bəyənirəm. Yəni, bizdə elə musiqilərə, yəni əsr Azərbaycan musiqilərinə qulaq asılır. Yəni, alə daxilində əsr Azərbaycan musiqilər, əsr Azərbaycan musiqi, bir də dünyavi musiqilərə qulaq asılır. Kime qulaq asırsan? Dünyavi. Azərbaycan musiqilərini bilir. Məsəlçün, o günləri Freddie Mercury'nin filminə baxdım. Çox kövrəldim. Freddie Mercury. Çox kövrəldim. Queen qrupu. Çox, çox möhtəşəm bir film çəkilir. Əlbəttə ki, möhtəşəm idi. Məsələn, onlara Freddie Mercury'ə qulaq asıram. Bax, görürsən, keçmişi mən də dedim. Abadı, nə bilim, Boniyemdi. Bəs indikilərdən? Və məsələn, Eldənizin oğlu, Eldəniz sözü kəsim, oğlu Listen mahnısını ifa eləmişdi, düzdürmü? Hə, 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 çox verilişimizə də gəlib bizim. Dünya şöhrətli Beyonsun repertuarından. Bizi pişəkəcəsiniz. Onu mən məsələn eşitmişəm, yəni ki, çox gözəl ifa eləmişdi. Beatles-dan çox oxuyur, Beatles qrupu. Ay, maşallah, Beatles-ı. Çox fanatıdır. Aferin, aferin.